Mən Bağrım Şir Ələkbəroğluyam. 93-cü ildə Xocalı qırağından sonra getdim bankomata ki, məni əsgəri yaparım. Bankomat mənə dedi ki, 3 ay müddətində sənə papısı gələcək. Ki, papısı qələr gedərsən. Mən 3 ay dözməliyim. Mindi poza getdim, bir neçə batalyon gəzdim, məni götürmədilər. Metrikam da yox idi, metrikayla, yəni şəxsiyyət vəsiqəm, pasport deyirdilər vaxtı, o yox idi. Metrikayla, bir dənə batalyon məni götürdü. 23-cü gün idi, getdiyim gün. Məktəb, nəsə, məktəb bizim bazarlanı partlatdılar. Görək ki, nə var uşaq öldü. 8 nə var uşaq yox oldu. Tikə-tikə oldu. Siz də bulan şahid oldu sanırsınız? Mən hələ bir ki, səhər üzü çıxartdılar. Mən 3-cü mərtəbədə yatmışdım. Partlayanda mən 1-ci mərtəbəyə düşmüşdüm. Qrafatda necə idiyim, o formada düşmüşdüm. Sağım, solum, 3-ü ölmüşdüm. Bir nəfər uşaq var idi, 3 gün idi gəlmişdi. Rugar idi adı. Simulatdan idi. Yeri yox idi, doğmuşdu. Məktəbdə qalırdı. Mənim ayağımın altında qırbat qoyub orada yatırdı. Beton başı düşmüşdü onun üstünə. Bir başı düşmüşdü bu birisinin üstünə. Ortasında mən sağ qalmışdım. Dün əzmişdi məni, yapışdırmışdı yerə. Səhər-səhər, axşam ağrısa 11 radar əlində olub. Səhər-səhər, saat 8-də məni çıxartdılar, cəmat, kət cəmatı. Yaralanmışdınız. Hə, oradan getdilər qospitala, Axtama qospitalına. 2 gün orada qaldıq, meyil-meyilin üstündə idi. Yer olmadı ona, bizi 4 dənə ekarus apardılar, bərdiyə. Bərdiyə bağlıysa da, bir ay balnesədə yatdım bərdədə. Eşitdim ki, bizim uşaqlar yanıma gəlmişdilər, yüzümə keçəcək. Mən qospitaldan qaçdım. Gəldim, qoşuldum uşaqlara, mən də girdim içmə. Yaralı, yaralı. Getdi, yaldı oranı. 32 nəfər uşaq öldürmüşdü ermənilə. Tamamən gəlib üstündən keçmişdilər. Biz getdi oranı aldıq. Biz elə bir ki, alıb çıxmalıydıq. Mən yaralı oldum, 3 nəfər məni uşaq getdi, 5 nəfər. 5 nəfər məni getdi, mənlə 5 nəfər. Harada biz 30 kilometr yol alacaq, gecə ilə getmişdik. Oranı tala qaydmalıydıq. Yol yarı eləmişdim, gələnmədim. Yaralarınız açılmışdı. Uşaqlar gəldilər, məni qoydu, bir qaldı yanında. Üçü gəldi, mənə bir dənə perdeyim var idi. Gəldilər, perdeyimlə məni götürdülər, gətdilər, apardılar. Təsirən, qospitala. Sonra sağaldım. Ondan sonra bir neçə boylar doğdum. Xoramurtda, 7 xırmanda. Əskəranda, Birgi tüzündə, Şirlidə, Söyüd dedi, 18-ci sında. Çox döyüşməmişəm, 8 ay, 8 ay, neçə gün. 8 ay, neçə gün içində, neçə gün içində 2 dəfə yaralanmışam. Ağrım dəfə ağlama alınanda bizim postsa ermənilər girə bilmədi. Biz əskərə yolunda yanırdıq. Hələ bir şey, Qaraca qapısanlıq var, orada yanırdıq. Biz 2 dənə tank vurduq, erməni tank. 7 dənə meyid götdük, erməni meyidin. Çoxsunu daşdılar, çıxartdılar. Yəni patronumuz çox az idi. Biz şərait yaratdıq ki, qaçsınlar.
Yoxsa onlar avratı bizim üstümüzə gəlin, sözüm çəkdirdilər. Bizim bir patronumuz çox bazen ağla vəziyyətli idi. Hətta uşaq var, 3 dənə patronu var idi. Bir çox patron mən deyil. Mən de plemoşik idim, plemoşik patronu çox idi. Onun üçün yüzüm nelədi? Onun üçün də biz saxladıq pası. Bir harcı 30 yaxın avtomat götürdük. Demək olar ki, bir ay dayanmadan atışsaq, ermənilər sıralarını atıb qaçmışdı, patronlarını atıb qaçmışdı. 400 nəfər var idi, biz ama 30 nəfər idi. Kalan patron 30-dan çox qarantimiyyatın sınarlarını götürmüşdü, 30-dan çox idi. 23 ili 10 gün keçmişdi üstündə, şeylərin zadı almışdılar. Biz deyirdik ki, gəlsinlər burada dursunlar, kimsə postda biz çıxar şeylərini alaq. Uşaqlar, rəhmətli qardaşım da orada idi. O sınərə düşəməm etdən, o ağaclıq dura. Ağaca ki, ilişər, seyib, rəhmətli yıxılar. O momentdə sınərə düşər, qardaşma heçin olmamış. 7 nəfər yaralanmış, birinin qışlarını qırmışdı, heç kim ölməmişdi, amma hamı yaralanmışdı, 7 nəfər yaralanmışdı, ölən yox idi. Birinin belini sındırmışdı, sağdı, qıçısına, şey kəsilib, iki qıçını da kəsiblər, o da sağdı. Belindən dəqən var, o da sağdı, amma iş yazdı. Doktor ölən yaratdı, komandirimiz de Mamid idi, qara Mamid. Əfəddili. Oradan gətdilər mən Bakıya. Birinci gətdilər hospitala. Hospitalda çox həddin artıq meyit həyətdə dolu. Meyitxana dolu. İçəridə yaralı yaranın üstündədir. Bizi qoydular oradan vertolyota, yaralarımızı sardılar, qoydular vertolyota, vertolyot. Gecə gəldi, çatdıq Bakıya, Musa Nağayev adına panesi. Burada da hospitallar dolu idi, bizi qıraclanmaya getirdiler. İndi orada uşaqlar, haradasa vertolyotla, biz 15 nəfərəcən, 10 nəfərəcən gəldi vertolyotla yaralı. Bizi hələ bir ki, hər dağıtdılar da, hər panesiya, 3 nəfərlə, mənlə yaralanan uşaqlar, başqa batalyonla idi uşaqlar. Gəldik, onun biri ilə bir şey düşdük, bir palatya. Bir ay 28 gün orada yatdım, bahane istədim. Oradan mən pervod verdilər Əlbayrama, Əlbayram bahane istəsin. Bir ay orada yatdım. Əlbayram bahane istəsindən çıxdım, gəldim. Vankabas məni yolladı Bakıya, buradan çeynəməyə. 40 gün mənə yaralıyam, 40 gün mənə geyib etdilər. O, hapsa, mənə hospitala verdilər. O simamitlərdə mənə qardaşım döyüşür. Mənə banisər, qoydu, gətdi, qatdı. Mən arada gedib dəyinəm uşaqlar. Ondan bəri mən sonra elə oldu ki, mən cinayət elədim, tutuldum, 10 il mənə sürək verdilər, 95-ci ildə. Getdim, cəzamı çəkdim, qayıtdım. Onu mən sənətlərimi alam mənə. Onu bəhanə edirlər ki, siz yəni, məhkumluq olub ona yox, görə verilmələr. Yox, onun heç bir ona daxılacaq yoxdur. Mənə deyirlər ki, sən könüllü döyüşmüsən, könüllü 93-də dağıtdılar. Bizə deyirlər ki, çıxın gedin. Kimi, muzlu kimi döyüşdük. Pırla. Pırla əskərdən. Pırla. Çiçinlər də var idi, qoşulduq. Birinci çiçinlərə qoşulduq. Sonra Əfqanlar da gəldi. Əfqanlar, biz hələ bir ki, muzluyuz, bizim adımızı qoyublar ki, muzlu susuz. Öz vətənimiz deyib. Əfqana da pırla döyüşürdü, ona görə. Ona görə biz bilmirəm, nə səbəbdir, nə deyir,
Mən artıq bir şey istəmirəm. Haram vəziyyətləmisiniz Misir və yəni? Hər yer. Bax, məsələn, gələndən sonra bu iki dəfə tutmuş, müdafiə nazirindən tutmuş, məhkəməli ərəcəm, hamısını müraciət eləmişəm. Bütün yaralanmam haqqında da kağız var. Sənədləriniz var burada? Var, hamısı var burada, yaralandığım haqqında da. İli boy verəmə gedim. Hələ Tanqur, rəhmətli qardaşım Tanqurub. Quran tümüyoslar, erimənə Tanqur. Milli ordu qəzidinə çıxıb. O da var burada. Bu arxıb var, arxıbdan gedib. İli boy verəmə çıxarmaq olmaq. Mən bunu arxıbdan çıxarmışam. O, yəni orada yazır bir şey, Bağırıb Ərəstun, Ələkbər oğlu. Quran tümüyoslar. Ermən, Minasan, Ermən tanqını susturub şəkildə üstündə. Bax, sizin bir bəlli döyüş yoldaşlarınız var. Və bunlar da şahid kimi məhkəmədə iştirak elədiyi zaman sizə 50-liyin təyini və yaxud da Qarabağ müharibəsi 50 kimi və yaxud da Qarabağ müharibəsi iştirakçısı kimi müavinət verirlər. Siz bu şəkildə məhkəmədə müraciət elədinizmi? Elədim. Hansı məhkəməyə müraciət elədiniz? Yasamar Rahmi məhkəməsinə. Nə qərar çıxartdı? Qərar çıxartdı ki, sənin şu operasiya baxmalıdır. Yəni, nəyə əsasən o qərarı çıxartdı? Əsasən demir. Deyirəm ki, niyə əsasən? Mən yasamaq anı məhkəmədə. Qərarı almışsınız da, yəqin məhkəmədən yasamaq. Hə, var, qərarı var burada, hamısı var burada. Mən yasamaq anı vətəndaşıyam. Yasamaq anı da mənim işimə baxmalıdır. Mənim işimi yollamaq sizi hara yollayırdım? Sabahla. Mən getdim Sabahla. Sabahla dedi ki, sən şübə yasamaq anı vətəndaşsa ora baxmalısın. Abras mənə qarşılar deyir, təzən yasamaq anı. Yasamaq anı götdü, verdi operasiya. Ki, getsən şu operasiya baxsın. Getdim operasiya, operasiya Sezdən mənə qayıtlar ki, get yine sən şübə yasamaq anı baxmalı. Sezdən qayıtdım ora, çalırdılar məni getdim, girdim sən, mənə dedilər ki, filankəs o, filankəs, aldı oradamın yadından çıxıb. Yadınıza nə qaldı, sən basırdın? Fəlma üzməyir ki, o adam çevir ki, o adamın işinə baxılmayacaq, onun işinə müdafiə nazirinə baxmaq. Təbii ki, siz müdafiə nazirini məhkəməyə vermişsiniz də, bu sənətlərin verməsi üçün. Mən burada mənim tapros eləmişəm, sənətlərin içində var. 5 dəfə tapros eləmişəm, hər ildə yazılır bir sənə, haçan olunub o. Şeylər, nə vaxtı. Oradan mənə cavab gəlib, poçtla yollamışam. Cavab gəlib ki, belə bir adam yoxdur. Və yaxud da lakanik olaraq var, atasının adı bəlli deyil. Yox. Neçə dənəsində gəlib, 4 dənəsində, 5 dənəsində var orada. Gəlib ki, belə bir adam yoxdur. Sizin özünüz? Sorum, mən bir... Vəkillə oturdum, məsələ ətləşdim. Vəkil mənim, o batalyonda 5 dənə irəldə gedən adam olubsa, onun biri mən olmamışamsa, uşaqlardan danışın, mən necə döyüşmüşəm, onlar sizə desin. 37 dənə buradan çıxmaq hər oğlan işidir. Sağ çıxmaq. Nə qədər uşaq olub? Mən o... Boylardan çıxanda nə qədər uşaqlarımız, nə qədər cavanlarımız. Onların da aqibəti mənim kimidir. Əlaqə saxlayırsınızmı onların sağ qalanlardan? Sağ qalanlardan bu əsgər yoldaşlarımız, hamısı, döyüş yoldaşlarımız. Bu uşağın 16 yaşı var idi. Bu uşaq marış-marış deyirdi. Bunlar da alınır pul. Bunlar alır, hamısı alır. Hamısı. Bu Naxçıvanlıdır, bu qardadır. Bunu özümüzünkilər atmışdılar. Bu uşaq da 17 yaşı var idi, döyüşəndi. Naxçıvandan gəlib Azərbaycanda döyüşəndi. Naxçıvanın çırfadalı. Dəmir yolunun yanında olur. Yox, qartıqar, bir sən necə? Qardaşımız. Bu ilə bu oğlan üçü Ağdamlıdır. Bunlar qardaşdılar. Bu ikisi. İkisi. İki qardaşla döyüşürdülər. Deməli, bizim batalyonda. Harsa 7 cüyüt qardaş var idi, 2 qardaş. 14 qardaş.